Hörmətli Sara izləyicilər, biz bugün həm şəhərdə sorğu keçirdik, görək əhali ən çox televiziyadan məlumat toplar, yoxsa sosial şəbəkədən? Mən çox vaxt sosial şəbəkələr, çünki televizorda çox xoşuma gələn şeylər olmur. Hələ hara baxırsan ağladılar. Amma sosial şəbəkədə istədiyim şeyə baxıram, xoşum da gəlir. Doğruluq? Yox, bəli. Mən sosial şəbəkədə. Çünki evdəkilər də hələ həmişə məndən deyir ki, telefondan çıx televizora, mən televizorda həqiqəti görmürəm. Amma sosial şəbəkədə istədiyim şeyə baxıram. İnsanlara məlumat əldə etmək üçün sosial şəbəkələrdən daha geniş şəkildə istifadə edirlər, amma sosial şəbəkədəki məlumatlar heç də həmişə düzgün olmur. Yəni, sosial şəbəkədə dezinformasiyalar da yayıla bilir. Amma əgər televiziya kanalları bu yayılan informasiyaları təsdiq edirsə, deməli, həqiqətən bu informasiyalara inanmaq olar. Mən informasiyanı ən çox sosial şəbəkələrdən alıram. Düzgünlüyünə görə yenə də sosial şəbəkələr. Amma bir mənbədən kifayətlənmirəm də, müxtəlif informasiyalarına maraqlanıram. Tanımış səhifələrdə daha düzgün, dəqiq məlumatlar verirlər, amma bəzi səhifələr də var ki, yəni onlarda nisbətən daha yəni yalancı şeylər verirlər ki, yəni səhifələrin aktivliyi qalxsın və yaxud da bu tip şeylərə görə cəlb olunsun. Amma yəni televizorda təbii ki, daha dəqiq məlumatlar verirlər. Televiziyadan yox, hal-hazırda yəni aktual olan ancaq sosial şəbəkələrdir. Yəni mənə elə gəlir ki, dəqiq məlumatlar ancaq yəni ki, sosial şəbəkələrdir. Instagram. Məncə mən sosial mediadan daha çox cavab topluyuram, yəni məlumat topluyuram. Doğruluğuna qaldıqda isə məncə heç biri düz deyil. Nə sosial media, nə televiziya. Çünki hər iki tərəf də öz istədiyini təqdim edirlər insanlara. Mən düşünürəm ki, sosial mediada olan daha çox düzgün olar. Çünki hər halda bir neçə mənbədən gəlir və bir neçə mənbənin yazdığı da yəqin ki, daha düzgün olar. Mən demirəm tam düzgün, amma daha düzgün olar. Sosial şəbəkələrdən daha çox, yəni bu zəmanədə mənim üçün televiziyanın bir marağı qalmayıb da artıq. Yəni bu qədər. Başqa doğruluğu həm çox böyük ehtimal sosial şəbəkələrdə, çünki televiziyada özünüz də bilirsiniz də indi. Bəzi şeylər gizlədirlər. Daha çox məlumatları sosial şəbəkələrdən topluyuram, amma mənim fikrimcə dürüstlükdə, yəni dəqiqlik televizorda daha çox olur. Çünki sosial şəbəkədə bəzi səhifələr var ki, xəbər başlığını başqa cür verilir, xəbərin amma içi başqa cür olur. Ona görə televizor daha dəqiqdir. Amma daha çox xəbərləri sosial şəbəkədən götürürəm. Bəzi şeyləri internet düzdür, bəzi şeyləri televizor. Amma televizor ən çox, çox demir. İnternet ondan çox deyir. Çünki sərbəst öz sözləri danışırlar, qorxmurlar internetdə. Daha dolğun ətraflı məlumatlar sosial şəbəkədən alır. Doğru dürüst ən çox Instagramdır təbii ki. Ondan sonra da yəni bütün sosial şəbəkələrdən istifadə edirəm. Televizordan ümumiyyətlə istifadə eləmirəm, yəni baxmıram. Sözün açığı mən televizora çox baxmıram. Çünki həvəs də belə çox yoxdur. Amma arada bir girəm Facebooka, Instagramlarda, belə şəbəkələrdən. Orada çoxsu bəzi məlumatlar düzgün verilir. Belə çoxsu onlayn xəbərlər var YouTube-da. Ona yaxşı belə məlumatlar verirlər. Çünki baxmı da çoxsu indi Azərbaycanda hal-hazırda çoxalıb o özər kanallar açılır gənclər və nə baş verir, onları çəkirlər və göstərirlər YouTube-da, onlayn-da. Mən ən çox sosial şəbəkələrdə məlumat toplaram, amma ən çox dəqiqlik məncə televizorda olur. Amma yenə də sosial şəbəkələrdən toplayıram. Əlbəttə ki, sosial şəbəkələrdən. Doğruluğu yoxdur, lazım olan məlumatların hamısı oradadır. Televizora ailəm baxır, mən o qədər də izləmirəm. Sosial mediadan daha çox xəbərləri izləyirəm. Onun içində bana daha doğru sosial medya geliyor çünkü hiç televizyon izlemiyoruz biz.